Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcovun səyyar qəbul görüşləri davam edir. Sakinlərin narahat edən məsələləri yerində araşdırmaq və mövcud problemlərin aradan qaldırılmasını təmin etmək məqsədi ilə həyata keçirilən bu səyyar qəbul görüşləri növbəti ünvanı şəhərin 2-ci mikrorayonunda yerləşən Mətləb Quliyev adına 3 nömrəli tam orta məktəb olub. Şəhər icra hakimiyyətinin məsul şəxslərinin, idarə və xidmət təşkilatlarının rəhbərlərinin iştirak etdiyi tədbirdə şəhər sakinləri problemlərini səsləndiriblər. Səyyar qəbulda sakinlərin sosial müdafiə, mənzil məişə şəraitinin yaxşılaşdırılması, məşğulluq və digər məsələlərlə əlaqədar problemləri Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov tərəfindən dinlənilib. Vətəndaşların müraciətlərində qaldırılan məsələlərin böyük bir qismi yerindəcə həll olunub. Araşdırılmasına ehtiyac olan bir sıra məsələlərin isə qanunvericiliyə uyğun, operativ həlli üçün aidiyyatı qurumların rəhbərlərinə müvafiq tapşırıqlar verilib. Vətəndaşlar sakinlərin müraciətlərinə baxılması üçün yerlərdə görüşlərin keçirilməsindən razılıqlarını bildirib, göstərilən diqqət və qayğıya görə Prezident İlham Əliyevə və 1-ci Vitse-Prezident Mehriban Əliyevaya minnətdarlıqlarını ifadə ediblər. Qeyd edək ki, Sumqayıt şəhərində davamlı olaraq vətəndaşlarla görüşlər keçirilir. Onların müxtəlif məsələlərlə bağlı müraciətlərinin, ərizə və şikayətlərinin həll olunması üçün tədbirlər görülür. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.